Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rövşən Çingizoğlu Nəcəf Dövlət Neft Şirkətinin prezidenti təyin olunub. Bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə o, SOKAR'ın birinci vitse-prezidenti vəzifəsindən azad olunub. Xatırladaq ki, Rövşən Nəcəf 1982-ci il aprelin 9-u Bakı şəhərində anadan olub. 1997-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinə daxil olaraq 2001-ci ildə bakalavriyat, 2003-cü ildə isə magistratura səviyyəsini fərqlənməklə bitirib. 2007-2008-ci illərdə SOKAR'ın təqaüd proqramı çərçivəsində Amerika Birləşmiş Ştatlarının Kolumbiya Universitetində təhsil alaraq iqtisadi siyasətin idarə edilməsi, beynəlxalq enerji menecment və siyasəti üzrə magistr proqramını bitirib. 2012-ci ildə iqtisadiyyat üzrə fəlsəfə doktoru elmi dərəcəsini alıb. Əmək fəaliyyətinə 2001-ci il Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər və Marketing kafedrasında laborant vəzifəsində başlayıb və 2002-ci il sentyabrın 2-sinədək orada çalışıb. 2003-cü il dekabrın 16-sından İqtisadi İnkişaf Nazirliyinin İnvestisiyalar və Beynəlxalq İqtisadi Əməkdaşlıq Departamentinin İnvestisiya Siyasəti Şöbəsinin mütəxəssisi təyin olunaraq həmin şöbədə məsləhətçi, baş məsləhətçi vəzifələrində çalışıb. 2009-cu ilin mayın 12-sindən dekabrın 29-una qədər İqtisadi İnkişaf Nazirliyinin Xarici İqtisadi Əlaqələr Şöbəsinin müdir müavini, 2010 aprelin 21-inədək isə həmin şöbənin müdürü, aprelin 21-indən dekabrın 15-inədək isə nazirin köməkçisi, 16 dekabr, 5 noyabr 2012-ci il tarixlərində Azərbaycan İnvestisiya Şirkəti Açıq Səhmdar Cəmiyyətinin icraçı direktorunun müavini, daha sonra isə icraçı direktor vəzifələrində çalışıb. 2020-ci ilin fevralın 11-indən isə İqtisadiyyat Nazirinə müavin, 2022-ci il fevralın 10-undan isə SOKAR'ın birinci vitse-prezidenti təyin olunub. Ailəlidir, 2 övladı var. 2022-ci ilin birinci yarısında xidməti fəaliyyətində yol verdikləri nöqsanlara və pozuntulara görə Hərbi Prokurorluğun 4 əməkdaşı intizam məsuliyyətinə cəlb olunub. Bu barədə Hərbi Prokurorluqda 2022-ci ilin birinci yarısına dair kollegiya iclasında Hərbi Prokuror Xanlar Vəliyev bildirib. Hərbi Prokurorluq orqanlarında xidməti, icra və əmək intizamlarının daha da möhkəmləndirilməsi də diqqət mərkəzində saxlanılıb. Bu sahədə aşkar olunan hər hansı nöqsan və pozuntuya qarşı prinsipiallıq mövqeyindən yanaşılmaqla müvafiq tədbirlərin görülməsi təmin edilib, deyə o əlavə edib. Lənkəran Şəhər İcra Hakimiyyətinin iki əməkdaşı ötən gün rayon polis şöbəsi tərəfindən saxlanıb. Lənkəran Şəhər İcra Hakimiyyətinin hüquq şöbəsinin müdürü Emin Quliyev və onun xalası oğlu, həm də sürücüsü Anar Məmmədov sərxoş halda avtoxuliqanlıq edərkən saxlanılıblar. İddiaya görə sürücü Anar Məmmədovun avtomobili cərimə meydançasına aparılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru, polis baş leytenantı Məhəmməd Rızayev açıqlamasında sürücü Anar Məmmədovun içkili halda avtomobil idarə etdiyinə görə saxlanıldığını təsdiqləyib. Anar Məmmədov içkili halda öz şəxsi avtomobilini idarə edib. Saxlanılan zaman sürücünün yanında sərnişin qismində Emin Quliyev də olub. Qanuni qaydada Anar Məmmədova protokol tətbiq olunub və barəsində məsuliyyət nəzərdə tutulub, deyə o əlavə edib. Almaniyanın Bayreuth şəhərində yaşayan azərbaycanlı koronavirusdan vəfat edib. Bu barədə məlumat sosial şəbəkələrdə paylaşılıb. Məlumata görə söhbət Eldar Nizamioğlu Xəlilovdan gedir. Belə ki, vətəndaş vəfat edib, lakin nəşin morquda saxlanılır. Qeyd olunur ki, həmyerlimiz Eldar Xəlilovun yaxınlarını axtarırlar. Soydaşımızın nəşinin vətənə gətirilməsi üçün kömək lazımdır. Onu da qeyd edək ki, iddialara görə müəyyən müddət ərzində şəxsin ailə yaxınları tapılmazsa, meyit yandırıla bilər. Bu isə müsəlman qaydalarına ziddir. İşğaldan azad edilən ərazilərimizə böyük qayıdışın növbəti köçü başlayıb. Belə ki, Zəngilanın Ağalı kəndindən olan daha 10 ailə, ümumilikdə 48 nəfər bugün öz doğma torpaqlarına köçürülüb. Sakinləri Prezidentin Şərqi Zəngəzor İqtisadi rayonuna daxil olan Zəngilan rayonunda xüsusi nümayəndə Vahid Hacıyev qarşılayıb. Sakinlərə doğma torpaqlarına qayıtmaqları münasibəti ilə göz aydınlığı verilib. Onların yaşayışı üçün kənddə hər cür şəraitin yaradıldığı bildirilib. Əgər Rusiya Ukraynada nüvə silahından istifadə edərsə, Amerika Birləşmiş Ştatları ordusu cavab tədbirləri ilə bağlı mümkün variantlar təklif edəcək. Lakin Amerikanın məqsədi Moskva ilə nüvə münaqişəsindən qaçmaqdır. Bu bəyanat Amerika Birləşmiş Ştatlarının hərbi hava qüvvələrinin baş komandanı general Charles Brown tərəfindən səsləndirilib. Rusiya Ukraynada nüvə silahından istifadə edəcəyi təqdirdə Amerika Birləşmiş Ştatları necə reaksiya verəcək sualına general belə cavab verib. Stat.
Mən sizə necə cavab verəcəyimizi deyə bilmərəm. Bizim vəzifəmiz prezidentə seçimlər təqdim etməkdir. Statın sonu. Charles Brown'un sözlərinə görə Amerikanın quru, dəniz və ya hava yolu ilə çatdıra biləcək bir sıra nüvə silahları var. Lakin əsas məqsəd Rusiyanın Ukraynaya nüvə zərbəsi endirməsinə mane olmaqdır. Ukrayna Silahlı Qüvvələri ölkənin canubunda düşmənə hava zərbəsi indirib. Bunu Ukraynanın Canub Müdafiə Qüvvələrinin birgə əlaqələndirmə mətbuat mərkəzinin rəhbəri Natalia Gumenyuk telemarafon zamanı deyib. Bu gecə səhərə yaxın bir neçə hava hücumu edildi. Onların nəticələri hazırda kəşfiyyatdadır deyə o bildirib. Gumenyukun sözlərinə görə Ukrayna Silahlı Qüvvələrinin hərbi hava qüvvələrinin zərbələrinə cavab olaraq düşmən yenidən yaşayış məntəqələrini uzaqdan atəşə tutmağa başlayıb. Qeyd edək ki, iyulun 21-nə keçən gecə rusların ələ keçirdiyi Melitopolda gecə yarısına yaxın partlayış səsləri eşidilib. Bundan sonra Melitopolun şərqində Vaznesenka kəndi yaxınlığında yanğın başlayıb deyə Melitopol meri Ivan Fedorov bildirib. Britaniya, Ukraynaya 1600-dən çox tank əleyhinə silah və çoxlu sayda artilleriya silahı tədarük edəcək. Bunu Britaniyanın müdafiə naziri Ben Wallace deyib. O qeyd edib ki, Britaniya, Ukraynanı həmçinin bateriyaya qarşı radar sistemləri yüzlərlə dron və 50 mindən çox patronla təmin edəcək. Beynəlxalq tərəfdaşlarımızla birlikdə biz Ukraynanın özünü işğaldan müdafiə etməsi üçün lazımi silahlara malik olmasını təmin edəcəyik, deyə müdafiə naziri bildirib. Qeyd edək ki, Boris Johnson ötən ay Ukraynaya 1 milyon fund sterling, təxminən 1,2 milyard dollar hərbi dəstək vəd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu 21-24, gündüz 30-33 dərəcə, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 753 mm civə sütunundan 757 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gündüz şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-25, gündüz 33-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.